Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Bakunyusun bugün olan yekun buraxılışını təqdim edirik. Studiyada Aytən İsmailovadır. Təfərrüatlardan öncə anonslara nəzər salaq. Türkiyədə yenidən güclü zəlzələ olub, dağıntılar var. Qardaş ölkədə tsunami xəbərdarlığı edildi. Avropa İttifaqının mülki missiyası Ermənistanda. 100 nəfərlik heyət sərhədin Ermənistan tərəfində yerləşdiriləcək. Su polisi xüsusi əməliyyat keçirdi. Körpəcinsli nərə balıqlarını ovlayanlar tutuldu. İndi isə daha ətraflı. Türkiyənin Hatay şəhərinin Defne rayonunda 6,4 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanların dərinliyi 7,7 kilometr dərinlikdə yerləşir. 3 dəqiqə sonra isə Samandağ qəsəbəsində 5,8 bal gücündə daha bir zəlzələ qeydə alınıb. Türkiyənin Hatay şəhərinin Defne rayonunda 6,4 bal gücündə zəlzələ olub. Fevralın 20-sində yerli vaxtla saat 20:04-də qeydə alınan yeraltı təkanların dərinliyi 7,7 kilometrliyində yerləşib. Zəlzələ Adana'da da hiss olunub. Bunun ardınca 5,8 bal gücündə daha bir zəlzələ baş verib. Zəlzələ nəticəsində dağıntıların olduğu bildirilir. Xatırladaq ki, fevralın 6-sında Türkiyənin Kahramanmaraş şəhərinin Pazarcıq rayonunda olan 7,7 magnitudalı və 9 saat sonra episentri eyni şəhərin Elbistan rayonu olan 7,6 magnitudalı 2 zəlzələ olub. Son məlumatlara görə Türkiyədə zəlzələ nəticəsində ölənlərin sayı 41.156 nəfərə çatıb, yaralı sayı isə 108.000 nəfərdir. Güclü yeraltı təkanlardan sonra bölgədə 6,6 magnituda edək 6000-dən çox aftershock qeydə alınıb. İki zəlzələ həmçinin Livan, Kipir, İraq, İsrail, Yordaniya, İran və Misirdə hiss edilib. Təbii fəlakət Türkiyə və Suriyada böyük dağıntı və 10 minlərlə itkiyə səbəb olub. Türkiyənin zəlzələ baş verən 10 şəhərində 3 aylıq fövqəladə vəziyyət elan olunub. Bu hadisə Türkiyədə 1939-cu ildən bəri qeydə alınan ən güclü zəlzələ kimi tarixə düşüb. Türkiyənin Hatay şəhərində baş verən 6,4 bal magnitudalı zəlzələdən sonra tsunami xəbərdarlığı edilib. Bu barədə Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyi məlumat yayıb. Dəniz səviyyəsinin 50 sm-ə qədər qalxması riskinə qarşı tədbir olaraq vətəndaşlarımızın sahil zolağından uzaq durmaları vacibdir deyə xəbərdarlıqda qeyd olunub. Davam edirik. Türkiyə Xarici İşlər Naziri Mevlud Çavuşoğlu ilə Azərbaycanlı həmkarı Ceyhun Bayramov arasında telefon danışığı olub. Qardaş ölkənin Xarici İşlər Nazirliyindən verilən məlumata görə Ceyhun Bayramov Hatayda baş verən zəlzələ ilə bağlı həmkarına zəng eləyib. Yeri gəlmişkən qeyd edək ki, Daxili İşlər Naziri Süleyman Soylu zəlzələlər nəticəsində bir nəfərin öldüyünü, 4 nəfərin isə yaralandığını açıqlayıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan isə Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Baxçalı ilə birlikdə fevralın 6-sında baş verən zəlzələ bölgəsinə səfər eləyib. Hataya səfəri çərçivəsində onlar axtarış xilas etmə işlərini davam etdirən azərbaycanlı xilas edicilərlə də görüşüblər. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan zəlzələ bölgəsində səfərdədir. MHP lideri Dövlət Baxçalı ilə birlikdə zəlzələnin ziyan vurduğu Hatay vilayətinə gələn Ərdoğan burada Azərbaycanlı Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri ilə görüşüb. Türkiyə lideri azərbaycanlı xilas edicilərlə foto çəkdirib və göstərdikləri şücaətə görə onlara təşəkkürünü bildirib. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyinin xilas edici qüvvələri bugünədək Kahramanmaraş və Hatay vilayətlərində dağıntılar altından 53 nəfəri sağ, 780 nəfərin isə cansız bədənini çıxarıblar. Həmçinin Prezident İlham Əliyevin tapşırığı əsasında qardaş ölkəyə 17 fevral tarixinədək 15 təyyarə və 350 yük avtomobili ilə humanitar yardımlar çatdırılıb. Fəlakət bölgəsində çalışan təcili tibbi yardım, yanğın söndürən maşınları, Türkiyə Fövqəladə Halların İdarə Olunması Agentliyinin və rəsmi axtarış xilas etmə qüvvələrinin texnikaları pulsuz yanacaqla təmin edilib. Xəbər verdiyimiz kimi, Avropa İttifaqı Ermənistanda mülki missiyanı həyata keçirmək üçün bu ölkəyə 100 nəfərdən ibarət heyət göndərib, artıq onlar bugündən fəaliyyətə başlayıb. Avropa İttifaqının Ermənistandakı mülki missiyası fevralın 20-sində fəaliyyətə başlayıb.
Bu barədə Avropa İttifaqı Şurasının mətbuat xidməti məlumat yayıb. Ermənistan-Azərbaycan sərhədinin Ermənistan tərəfində yerləşdiriləcək missiya təxminən 100 nəfərdən ibarət olacaq. Qeyd edək ki, Avropa İttifaqının Xarici Fəaliyyət Siyasəti Xidmətinin Mülki Planlaşdırma Departamentinin İdarə Edici Direktoru Stefano Tomat, Mülki Əməliyyatlar Komandiri Markus Ritter isə missiya rəhbəri vəzifəsini icra edəcək. Xatırladaq ki, 2022-ci il oktyabrın 17-sində Avropa İttifaqı Xarici İşlər Nazirləri Şurası Ermənistana 2 il müddətinə mülki missiyanın göndərilməsi barədə qərar verib. Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden bugün gözlənilmədən Ukraynaya gedib. Dövlət başçısı Kiyevə gəlişi ilə bağlı Twitter səhifəsində paylaşım da eləyib. O, Ukraynaya sürpriz təkliflə getdiyini açıqlayıb. Amerika Birləşmiş Ştatları Prezidenti Joseph Biden fevralın 20-sində gözlənilmədən Ukraynanın paytaxtı Kiyevə səfər edib. Bu barədə Ukrayna mətbuatı məlumat yayıb. Bildirilib ki, Birləşmiş Ştatlar Prezidenti ilə Ukraynalı həmkarı Volodymyr Zelenski arasında Kiyevin Mikhailovsk kilsəsində görüş keçirilib. Biden Kiyevə sürpriz səfəri ilə bağlı Twitterdə paylaşım edib. Rusiya Prezidenti təxminən bir il əvvəl Ukraynada hərbi əməliyyatı başlayanda bu ölkənin zəif olduğunu və qərbin parçalandığını düşünürdü. O, bizdən üstün ola biləcəyini düşünərək yanılmışdı. Ötən il ərzində Amerika Birləşmiş Ştatları görünməmiş hərbi, iqtisadi və humanitar dəstəklə Ukraynanın müdafiəsində kömək etmək üçün Atlantik okeanından Sakit okeana qədər dövlətlərdən ibarət koalisiya qurdu və bu dəstək davamlı olacaq. O qeyd edib ki, Amerika Birləşmiş Ştatları Ukraynaya 500 milyon dollar məbləğində yardım paketi təqdim edəcək. Bidenin sözlərinə görə, yardım paketi fevralın 21-də elan olunacaq. Ukrayna prezidenti Bidenə təşəkkür edib. Bununla bağlı Zelenskinin Facebook hesabında paylaşım edilib. Prezident Biden, Kiyevə xoş gəlmisiniz. Sizin səfəriniz bütün Ukraynalılar üçün son dərəcə mühüm dəstək nümayişidir, deyə paylaşımda qeyd olunub. Məlumata görə, görüşdən əvvəl Biden həyəcan siqnalı altında müharibədə həlak olan Ukrayna müdafiəçilərinin xatirəsini yad edib. Amerika Birləşmiş Ştatları prezidentinin ölkədəki vəziyyətlə yaxından tanış olacağı gözlənilir. Yeri gəlmişkən qeyd edək ki, Joe Bidenin Kiyevə səfərindən əvvəl Amerika Birləşmiş Ştatları Rusiya ilə əlaqə saxlayıb. Bunu prezidentin təhlükəsizlik məsələləri üzrə müşaviri Jake Sullivan təsdiqləyib. Qeyd olunub ki, bu addım atmaqda məqsəd iki nüvə dövləti arasında qarşı durmaya səbəb ola biləcək yanlış addımların qarşısını almaq olub. Davam edirik. Nəsil artımı üçün Xəzər dənizinə buraxılan körpə nərə cinsli balıqları ovlayaraq satan şəxslər saxlanılıb. Respublikanın müxtəlif regionlarında, eləcə də paytaxt bazarlarında keçirilən əməliyyatlar zamanı ümumilikdə 8 nəfər yaxalanıb. Onların bu balıqları antisanitariya şəraitində, üfunətli suda ölü balıqlarla birgə saxladığı üzə çıxıb. Bakı-Siyəzən Quba avtomagistralının kənarındakı ərazidə sanitariya və gigiyena qaydalarına əməl olunmadan satılan balıqlar süni gölməçələrdə üfunətli suda ölü balıqlarla birgə saxlanılır. Bu antisanitar vəziyyət Daxili İşlər Nazirliyi Su Nəqliyyatında Polis İdarəsi və Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşlarının nəzarət profilaktik yoxlamaları nəticəsində ortaya çıxıb. Keçirilən birgə nəzarət tədbirləri zamanı Sumqayıt, Siyəzən, Şabran və Xudat şəhərlərində qanunsuz ovlanmış körpə nərə cinsli balıqların satıldığı müəyyən edilib. Araşdırma zamanı Xəzər dənizinə nəsil artımı üçün buraxılan körpə nərə cinsli balıqların icazəsiz tutulub satılmasını təşkil edənlərin Əbülfəz Mirzəyev, Vüqar Əskərov, Həkim Məsumov, Ramil Ağamalıyev, Yaqub Dadaşov, Elvin Həsanov, Kamal Ədilov və Rasim Məhərrəmov olduğu müəyyən edilib. Bu şəxslər barəsində protokol tərtib olunub və qanuna müvafiq tədbirlər görülüb. Su nəqliyyatında polis idarəsinin brakonyerliklə mübarizə bölməsinin və digər aidiyyəti dövlət orqanlarının əməkdaşları tərəfindən Nizami rayonu 8-ci kilometr qəsəbəsində yerləşən bazarda da sanitar qaydalara əməl olunmadan balıqların, eləcə də nərə cinsli balıq körpələrinin satıldığı müəyyən edilib. Su polisləri tərəfindən ölkə ərazisində qanunsuz balıq ovu, xüsusən də Xəzər dənizinə nəsil artımı üçün buraxılan körpə nərə cinsli balıqların ovunun və satışının qarşısını almaq məqsədi ilə keçirilən nəzarət tədbirləri Xaçmaz, Lənkəran, Neftçala və Salyan şəhərlərində də davam etdirilir. İdarə əməkdaşları tərəfindən həmçinin Xəzər dənizi vasitəsilə qaçaqmalçılıq yolu ilə ölkəyə narkotik vasitələri gətirməyə çalışan, adı qırmızı kitaba düşən quşların ovlanması və digər ekoloji cinayətlər törədən şəxslərin müəyyən edilərək saxlanılması, dənizin dibi ilə çəkilən dəmir boru kəmərləri və müxtəlif təyinatlı naqilləri kəsib satışını təşkil edən şəxslərə qarşı da mübarizə tədbirlərini davam etdirir.
Ağır xəstəyəm, sərvətimi sizə bağışlamaq istəyirəm və ya illərdir görmədiyiniz yaxın qohumunuz bütün pulunu sizə bağışlayıb. Bu tip SMS-lərlə yəqin ki, siz də rastlaşmısınız. Şirniləndirici ismarışlar bəzən kimlərinsə tora düşməsinə də səbəb olur. Son günlər bu tipli mesajların sayı kifayət qədər artıb, elə buna görə də elektron təhlükəsizlik xidməti artıq tədbirlər görməyə başlayıb. Son dövrlər WhatsApp, Facebook və bu kimi müxtəlif sosial şəbəkələr vasitəsilə törədilən dələduzluq hallarının sayı artıb. Fərqli mobil nömrələrdən və hesablardan ayrı-ayrı insanların sosial media hesablarına şirinləndirici təkliflər göndərilir. Daha çox başqa ölkələrə məxsus mobil nömrələrdən göndərilən mesajlarda yüksək qazançlı iş təklif edilir və əlaqə vasitəsi kimi hansısa şübhəli səhifəyə keçid linki də yerləşdirilir. Bu keçid linklərinin hansı təhlükə daşımasından xəbərsiz olan vətəndaşlar isə mesajların mətninə aldanaraq özləri də bilmədən dələduzların ovuna çevrilirlər. Nəticədə şəxsi məlumatları və sosial hesablarına əlavə etmiş olduqları bank kartı hesabları qarşı tərəfin əlinə keçir. Vətəndaşlar adətən özlərinin telefonlarını internetdə, digər yerlərdə müəyyən şirkətlərinə qoyurlar və bu telefonlar alqı-satqı predmetinə çevrilir. Bunun bünövrəsində duran məsələ odur ki, vətəndaşların fərdi məlumatları müxtəlif şirkətlər, müxtəlif qurumlar tərəfindən müxtəlif şirkətlərə satılır. Vətəndaşların bu məlumatlarından, e-maillərindən, telefonlarından istifadə edərək onlara dələduzluq aktları həyata keçirilir. Qeyd edək ki, bu cür kiber cinayətlərə qarşı ölkəmizdə də mübarizə aparılır. Rəqəmsal İnkişaf və Rabitə Nazirliyinin tabeliyindəki elektron təhlükəsizlik xidməti məsələnin həssaslığını nəzərə alaraq, insanların bu kimi hallara aldanmaması üçün tədbirlər görür. Son zamanlar sosial şəbəkələrdə təəssüf ki, tez-tez rast gəlinən saxta nömrələrdən saxta mesajların gəlməsi və bu mesajların da üzərində vətəndaşlara hansısa vədlərin verilməsi. Bunlar bir çoxu düzgün yanaşma tətbiq olunsa, vətəndaş məlumatlı olsa, əslində hər birinin qabağını almaq mümkün. Kiber təhlükəsizlik sahəsinin mütəxəssisləri də bu kimi halların baş verməməsi üçün vətəndaşların məlumatlandırılmasını vacib hesab edirlər. Nəzərə alsaq ki, başqa ölkələrdən idarə olunan sosial media saytları hər kəs üçün əl çatandır. O zaman bu şəbəkələrdəki hesablarda məxfilik tələb edən şəxsi və bank kartı məlumatlarının paylaşılması yol verilməzdir. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız hələ ki bunlar idi. Bizi Baku TV saytından, Instagram, Facebook səhifələrimizdən, Telegram, TikTok və YouTube kanalımızdan izləyə bilərsiniz. Həmçinin şahid olduğunuz və sizi narahat edən hər hansı bir məsələ varsa, qaynar xəttimiz də günün 24 saat ixtiyarınızdadır. Diqqətiniz üçün təşəkkür edirik. Gecəniz xeyrə qalsın.